Salam dostlar. Bugün təzə mövzu yoxdur. Sadəcə keçdiyimiz şeylər deyəndə Docker, həmin yazdığımız köhnə application üstündə Docker-i tətbiq eləməyə çalışacağıq. Bir də ki web serverlər haqqında danışacağam. Yəqin ki qısa. Belə. Bizim hazırki application-ımızda İki dənə hissə var. Biri server hissəsidir, node application, bir də client hissəsidir. İndi client-də nə var? Client-də bizdə prosta React application-dır. React application-da adi əslində React static file-dır. Biz React-ı run eləyəndə nə edirik? NPM start eləyirik. NPM start o application-ı development üçün qaldırır. Bir dənə də development serveri qaldırır. Amma biz React-da hansı React application-ı production üçün build eləmək istəsək, npm run build yazırıq. Gedir bu build skriptini run eləyir. Npm run build də nəyir? Static fayllar yaradır bizim üçün. Prosta, bildiyiniz index.html, JavaScript və s. static şeylər oramızı. Build olsun qutarsın. İndi static faylları serve eləmək üçün biz klientlərimizə iki dənə yolumuz var bizim. Biri ya Node.js-in serverini işlədə bilərik. Yəni bizdə onsuz da Node.js-in içərisində HTTP serverimiz var. Burada bizim HTTP serverimiz var. Biz həmin HTTP serverindən qulaq asa bilərik hansısa routa. Oraya gələn bütün routlarda klientin fayllarını ötürə bilərik. Yəni adicə send fayl, yəni index.html faylını telefona göndərə bilərik. Başqa bir yolda əgər ayrı istəyiriksə, yəni bu halda olur ki, yəni serverimizdən client kodlarımız eyni yerdədir. Amma ayrı yerdə olsa client kodu başqa bir serverindən şey eləməlisən, run eləməlisən. Elə orada da yəni başqa client kodları təmiz ayrı yerdə olsa, orada da balaca bir Node.js application qaldırıb, Express application qaldırıb, orada da eləmək olar və ya hansısa bir web serverdən istifadə edə bilərik. Web serverdən, misal üçün, burada mən build elədim onu, mənə deyir ki, filan şeyi yüklə, serve adında bir dənə package deyir, onu yüklə. Belə bir balaca web serverdir bu faylları serve eləmək üçün, clientlərə serve eləmək üçün. Belə. Mən bugünkü dərsdə Nginx-i işlədəcəyik. Nginx adi web serverdir. Yəni ona static faylları serv eləmək üçün də işlətmək olur, başqa məqsədlər üçün də işlətmək olur. Bu şeyin içində sizə Nginx-i göstərəcəm. Belə eləyək. Deməli, bu şeyləri dockerize eləmək istəyirik. Yəni öz kompüterimə Nginx bir dənə application-dır. Onu kompüterə install edə bilərəm, yükləyib install edə bilərəm. Amma Docker-in içində eləmək istəyirəm ki, kompüterimi kirlətmək istəmirəm. Çünki kirlənmək gözəl deyil. Belə. Əgər bu yəni bu client application-ı dockerize eləyək, burada bir dənə Docker fayl yaradaq. Docker faylda nə etməliyik? Bu Docker faylı yəni production üçündür. Burada bizə bir dənə node image lazımdır. Alpine. Düz yazdım deyəsən. Bir dənə node image lazımdır. Bu özü də əslində node kimi bir application olduğu kimi olduğu üçün biz birinci package.json-u köçürdürürük, sonra npm install edirik, sonra qalanlarını köçürdürürük. Onu da Docker içərisində demişdim nəyə görə. Bura bir dənə work directory yaradırıq ki, misal üçün bizim work directory-miz app folder-idir. Yəni bu konteynerin içindəki app folder. Sonra kopya edirik package ulduz JSON-ların hamısını bu tərəfə kopya edirik. Yəni bu app folderinə belə də yaza bilərik. Package hamısını ora şey edirik. Sonra run npm install edirik ki, bütün dependensiyaları install eləsin. Sonra qalan bütün faylları kopyalayırıq. Yəni bu client papkasının içindəki bütün faylları bu app papkasına kopyalayırıq. Belə də yazmaq olar. Sonra
Bundan sonra ne demek lazımdır? Biz bunu npm run build eləməliyik. Yani production için server verirsə bunu, burada kimi npm run build eləməliyik. npm run build bize bir tane build papkası verirdi. Onun da içinde index.html, JavaScript, CSS vs. İndi burada ne demek lazımdır? cmd npm run build. Belə. İndi npm run build bize həmin o folderları verəcək. Yəni bayaqca build papkası ki var idi, onu bizə verəcək. Amma biz build papkasını harasa köçürtməliyik. Burada biz bunu Docker-i keçəndə deməmişdik. Docker-in bir dənə Docker-in faylının içində bir neçə mərhələli işlər görmək olur. Misal üçün gəlin buradakı nümunəyə, öz kitabında olan nümunəyə npm run build. Aslında bunu cmd eləməsək də olar. Prosto run npm run build eləsək də olarmış. Bu qalsın belə. Deməli, bu birinci stepdir bizdə. Yəni, hansısa node image-in içində bu application'ı build eləyirik. Sonra da bizə bir dənə build papkası yazır. Misal üçün, bu step'e bir dənə ad verə bilərik. Bura ad verə bilərik ki, nə bilim, React yəni, ya da build. Buradakı kimi build. First build vermirəm ki, biraz şey olmasın. Yazaq React build, misal üçün. Bu birinci mərhələ idi. İkinci mərhələdə, misal üçün, başqa image-dən götürüb from build deyib. From build nə deməkdir? Yəni, birinci mərhələdə olan faylları, misal üçün, köçürt bu konteynerdə filan yerə. Bu mərhələyə çatmamışdan qabaq Nginx haqqında bir iki kəlmə demək istəyirəm. Demək belə. Neyniyək burada? Deməli, web serveri dedik ki, statik faylları server eləmək üçün web server işlədirik. Bunlardan mən işlətdiyim məşhur olanlardan, misal üçün, HTTP var, Apache-nin HTTP serveri var. Freddy, Apache-nin HTTP serveri var. Bunu yükləyirsən, konfigurasiya edirsən ki, 80 portunda run olsun, filan papkadakı faylları da server eləsin. Bu bir variantdır. Bir de var Nginx. Nginx'de Apache'den daha meşhur variantdır. Təkcə server kimi yox, başka şey kimi de işlədilər. Onlara vaxt qalsa nümunə göstereceğim. Bu da aynı şeydir. Nginx serverde ne isen? Deyirsən ki, serverde filan portlar an olsun, filan fayllar, filan papkadaki faylları serverləsin. Plan papkadakı failleri serverləsin. Bunun için Nginx'e yükleyebilirim. Ben burada Nginx download edersen, Nginx download yazsam, ben burada download sayfasına göndereceğim. Burada Windows için, Linux için, Mac için, ne istesiniz. Mac yazmıyor burada. Neyse, bütün əməliyyat sistemler için tahmin yani yükleyip şey eləyə bilərsiniz. Lokalda run eləyə bilərsiniz. Ama ben bunun prosto nümunə üçün bir dənə Docker imagini run eləyəcəm. Docker Nginx yazsaq. Docker Nginx. Burada bunun neyi var, neyi yox. Volume buna ihtiyacı yoxdur. Belə eləyək. Ama ben Docker desktop'um run olmur hal-hazırda. Bunu run edeyim. Running deyirsən hal-hazırda run olur. Terminalı açaq. Terminalda bir dənə bu papkan sizə getməsən dolar post. Deməli bir dənə Nginx image run eləyək. Docker run. Name-ə ehtiyac yoxdur. Volume-a da ehtiyac yoxdur. Bir dənə Nginx image run eləyək. Necə yazılır? NGINX. NGINX. Belə. Bunu run eləyək. Lokalda tapmadığına görə təbii ki, gedir Docker Hub-dan yükləyir image-i. Yüklədi, hal-hazırda run edir. Bu da konteynerin ID'sidir.
Clearly Docker PS yazaq. Bu bizim lokalımızda container run olur. Container 80 portundadır. Ama bu container içindeki portda biz bunu çöldən görmürük. Ona göre bunu dayandırım. Port söhbətini yazım sonra. Necə dayandırıq? Docker stop. Bunun ID'si. Docker run'a bunun ID'si. Bunu təzdən run eləyək. Docker run nginx, buna bir dənə port verək ki, bəs 80 mənim 80 portumu daxili Docker-in içindəki 80 portuna map eləsin, run oldu. Docker ps eləsək göstərir ki, belə. Mən gedim indi browserda öz localhost-umda 80 portuna girim. Bu mənə deyir ki, welcome to nginx. İndi ən basic versiyada prosto static file server. Bu bir dənə static HTML faylıdır. Onu 80 portuna server. 80 portuna kim request göndərsə gelir index HTML-i tapır göndərir. İndi belə bir şey deyək ki, bu konteynerin içinə girək. Konteynerin içində bir iki dənə şeyə baxaq. Deməli docker execute it konteynerin ID'si sh. Konteynerin içinə girdik. Haradayıq biz? Buradayıq. Nginx'in config faylı harada olur? Bir ona baxmaq istəyirəm. User share nginx HTML. Deməli burada gedək user share ng papkasına. Burada nə var? Burada keçək nginx oradaydı. Ha, ng inx. Ng inx. Bunun adını həmişə qoyur. Ha, burada HTML papkası var. HTML. Bunda clear var. Burada bir dənə index HTML faylı var. Index HTML faylının içinə baxsan. Burada tab basanda işləmə nədənsə. İndeks HTML'a baxsan, bak, HTML faylda buraya yazıb ki, thank you for using Nginx. Welcome to Nginx. Bak, burada gördüyümüz şeyin eynisidir. Hemen bura bu papkanın içine hansı faylları atsam, o həmin faylları oradan serv eləyir. Defaultu budur. Biz onu dəyişə də bilərik. Misal üçün, get başqa papkaya bax. Başqa papkanın içində başqa HTML faylını serv elə. Keçək geriyə. İndi bunun config fayllarına baxaq. Config faylları hardadır görəsən bunun. Buna necə baxa bilərik? Host. Ehtiyacı nginx conf deyəsən buradadır. Keçək root papkasına. Burada keçək etc. Burada nginx olmalıdır. Ha. N c i n x görmürəm ama yazır. Ha, gördüm. Nginx papkasının içinde config papkası var. Config. Bunun da içinde default config var. Aslında burada nginx config de var idi. Bunu görürsünüz nginx conf. Gəlin onun içine baxaq. Nginx conf. Nginx conf. Nginx conf bunun içinde config belə bir şeydi. Bunun burada deyən görə burada çox şey yazmıyor. Bir dənə bu hissəyə baxsanız burada deyir ki get conf papkasının içində liboy conf'dan qutaran faylı götür include elə bura. Ona görə bunu clear eləyim. Gedim yenə conf deyip papkasına. Conf deyip papkasının içində bu default conf var. Deyəsən bizə lazım olan hər şey bunun içindədir. Default conf. Bu faylın içinə baxaq. Default conf papkasının içində görək nə var? Deməli burada dən server yaradı. Server. Burada deyib ki listen elə 80 portuna. Sonra bizə əsas lazım olan şey burada location hissəsidir. Location da deyir ki, buna document root deyirlər. Yəni bütün dokumentləri yəni hansı papkadan serv eləməlidir. Burada yazıb ki, bəs bunları get user share nginx HTML. Bayaq baxdığımız həmin papkanın içindən serv elə. İndeks faylı da bu sol tərəfdəki keyword-dür. Sağ tərəfdəki arqumentdir. Docker-də olduğu üçün sol tərəfdən isə sağ tərəfdə onun arqumentdir. Bu Nginx'in keyword'idir ama bu da özünün hansı papkasını verə bilərsiniz. Burada da Nginx'in keyword'idir ki, index faylı hansıdır burada.
default file. Bu da deyir ki index file'ı, bu da index HTML. Ben buraya yazabilirim home.html. Default olarak home.html açar. Orada varsa. Belə. İndi biz bu config faylını təzdən yazacağıq. Nginx için. Çünkü React için onu biraz değiştirmek de lazımdır. Bu konteynerin içindən çıxaq geçsin. Çünkü React için başka bir Nginx konteyneri run edəcəyik. Docker ps yazaq. Bunu stop eləyək. Başını bağlayıq geçsin. Docker stop. Bundan Docker rm. Yine bundan. Hal-hazırda heç nəyimiz yoxdur. İndi qayıdaq, bunu bağlayıram. Nginx image-i qalsın burada. İndi biz bayaq burada bunu biraz da yaxınlaşdırım. Burada build elədik birinci mərhələdə. İkinci mərhələdə istəyirik ki, bir dənə Nginx image-i pull eləyək. Nginx image-i yaradaq. Bunu da burada yazaq. Sonra lokalımızda nginx conf faylı olacaq. Hələ ki onu boş buraxaq. Burada bir dənə fayl yaradırım. Burası adını nginx conf qoyacağım. Bunu aparıb ora kopyalasın deyə. Konteynerin içindəki config faylın yerine öz config faylımıza qoyacağıq ki, biz yazdığımız config faylını işlətsin. Nginx conf. Bunun üstündə qəşəng logosu da var. Bunu boş saxlayıram hələ. Çünki onun için yazacağıq hələ. Deməli, lokalımızdaki nginx conf'u kopyalasın o default conf'un yerine. Bunun adını default conf da qoyabilirik prosto. Bu nginx conf'u aparır. Bayağı baxdığımız default conf'un yerine atır. Sonra ne eləməliyik? Burada bizim fayllarımız var idi. User share nginx HTML. React'da build eləyəndə bizdə build papkası yaranır. Həmin o build papkasını aparıb tullayacaq ora. Bunu da kopyalayaq. From build adı nə deməkdir? Bunun da adını dəyişmişəm. Hər yerdə build söz yanında qarışmasın deyə. Yəni bu stepdə yaranmışdı da o build papkası. Bu stepdə həmin build papkasını götürürük. Aparıb tulluyuruq. Növbəti stepdəki user share nginx html papkasının içərisinə orada öcə olacaq React-ın index html-i və s. Bir də ki expose indexlərini dəyişdirmək sözün nginx config-in default config-in default config-i silir sonra Aha. Default config'un yerine bunu koyup. Burada bence bunun contentini aparıp oraya kopyalayır. Çünkü adları farklıdır bunlar. Ha, burada da indeks var, orada da var. Onu önce override edeceğiz. Üstüne köhnen silip öbürsünü yazın. Böyle. Bu hissesi hazırda ama build papkası bizim nginx config boşdur. Onun için ise bir iki tane şey yazaq. Nginx config Visual Studio kodun görsen extension var mı nginx için? İnşallah ki vardır. Düz yazdım bu. Bu sözü həmişə səhv yazıram. Nginx. Nginx. Var imiş. Nginx config için extension var. Mesela highlight'sa delir yəqin ki. Format. Hadi highlight ver. Deməli, HTTP o deməkdir ki, biz server elədiyimiz protokol HTTP-dən. Salam. Burada ne eləməliyik? Gedim o bir config failına da baxım. Orada 80 portuna listen eləmək lazımdır. Sonra bir de location server. Burada bir dənə server yaradaq. Burada bir dənə server yaradaq. Əslində HTTP deyəsən o biri config faylın içində var. Ona görə burada ehtiyac yoxdur. Config-in detallı bilmirəm. Burada deyək ki, listen eləsin 80 portuna misal üçün. Sonra location-a deyirik ki, slash rootuna gələndə bizi göndərsin hara? Aslında bu bayağı kimi idi. Bayağı kimi idi. Çünkü bu papkanı sen göstermişti onları. Başka papkanı sen göstereyim. Onun adını koyacaktık.
indekse işlemin aslında bunu demesek de bence işlemeliydi. HTM faili bilmiyorum konkret so, ne için ama burası bir değil ki yani bu faildeler so. HTML ile HTML failin başka formasıdır. Yani detaylı bilmiyorum onun için. Ama ikisi de HTML daxildir. Bunu yazmasaq da işleyici. Necə? Ha, düz deyirsin. Haqlısın. Ha, bu sətri, bu üçüncü sətri indi yazmıram. Run eləyəndən sonra yazacağım. Demek ki öyle. Burada bizim env failimizde backend URL 80-80 koymuştuk. Yani lokalda backend'i 80-80 run ve işleyecek. İndi bir, gel bir tane bunu run edelim. Hemen bu imanı bu imajı build edelim. Client papkasının içindeyim. Buradan inleyelim. Yazık ki docker build. Hemen şey build edemeliyiz. Buna tag veririz. Orhan Seyinli. Ne bileyim React App. Bizim tagimiz için. Nokta da verdik ki, nokta neydi? Context, yani hal-hazırki papkanın içinde. Biz client papkasının içindeyik. Nokta da həmin client. Demek ki bizim kontekstimiz papkanın içidir. Yani burada köçürtmez adı söhbət edin de, eminli bu papkanın içindən köçürtürüm. Build elədik. Onsuz da imajlar hamısı lokalda var idi. Ona göre deyəsən çox əziyyət çəkməli deyil. Ne kadar şey eləyirəm? Kopya elədi bunu ora, onu bura. NPM install elədi. NPM install. Waiting for stack. Aha, npm installladı. Sonra keçdi o bir mərhəliyə. Nginx config'i kopyaladı. Ne bileyim nəsə. Aha, Bu hələ npm run bildiririk. Bu burada niyə var idi? Ha? Neyse, səhv yazmamış. From bu. Ne yavaş build edilir. Ha, axır ki build elədi, qutardı. Nginx'de imajımız hazır da baxışım. İmajımızın adı budur. Orhan Seyinli React'te. Ona göre yazaq ki bura Docker run filan şey. Orada da Nginx run olacaq. Nginx'in de 80 portu var. Ona göre bunu da map eləyək ki 80 portu bizim 80 portuna kompüterimin 80 portuna gəlində konteynerin içindeki 80 portuna forward olsun. Buna da D yazırıq deyəsən bunu bundan əvvəl yazmaq lazımdır. İmicin adından əvvəl P80 80 bir de D de detached yani background ile prosesi deyimə. İndi Docker PS eləyək. 80 80'e gedir. Bunda qəribə bir adı var. İmic budur. Komanda budur. İndi girək localhost 80'e görək nəsə açılır mı? Ha, o bayağı nesel browser yadında ile kalmıştı. Esas burada. Böyle. Normal iş değil aslında. Bir tane problem var. Bu problem. Misal dashboard problemdi. Ümumiyyətlə, bu yerlere geçsem problem. Bu
Slash root'undan başqa bir yola geçsən problem. Əslində bu Nginx-dən bağlı heç bir problem yoxdur. React-dan bağlıdır. Bizdə URL-lar əslində serverdə belə bir URL yoxdur heç orada. Nginx-də heç orada yazmamışıq ki, biz misal üçün nə bilim, AUS loginə gələndə filan HTML-i qaytar. Həm filan URL gələndə filan HTML-i qaytar. Belə bir şey yazmamışıq. Burada biz routing'i React Router'ına eləyirik. React Router'da client-side eləyir routing'i. Client-side nədir? Bu index HTML açılır. O URL'a baxır ki, hansı URL'dədir. Götürür həmin komponenti göstərir də. React'ın elədiyi client-side'dir. Bizdə normalda development vaxtı React'la işləyəndə ona görə salam. Ona görə problem yaranmır ki, çünki o npm start yazır deyil, başlayır server. Onda o özü handle-layer o. Nə vaxt hansı yerə getsən o sənə həmişə index HTML-i qaytarır. Ona görə də index HTML qaytarır. İndeks HTML-in içində də React Router-ın kodu baxır ki, URL-də budur. Deməli bu komponenti göstərmək lazımdır. Bu halda biz bunu real bir serverə deploy eləmişik. Burada bu serverdə bilmir bu hansı root-dur. Biz Nginx-də deməliyik ki, Luboy URL, hansı URL-a gelir gəlsin adam, ona həmişə indeks HTML qaytar. Yəni, Luboy URL, fərqi yoxdur, hansı URL-a gelir gəlsin, həmişə indeks HTML qaytar ki, çünki React Router handle edir o rootları. Ona görə, bax, burada axırıncı sətir, bu ona görə önəmlidir. Bu, gəlirik, burada bir dənə də bunu yazırıq. Burada prosto regular expression deyəsən bu. Deyirsən ki, filan URL-a fayl gələndə, nəm URL-ı dəyişmək o cür qalsın, nə bilim indeks HTML-ə gönder. Respons olaraq buna indeks HTML gönder. Bu deməkdir. Belə. İndi mən bu image-i həmin bu şeyi stop eləyim. Stop. Sonra bu konteynerin ID-si. Bundan sonra da remove da eləyək. Ona gec dayanır bu. Stop'dan bir de kill var idi yadınızda da. Kill eləyəndə o da öldürür. Gözləmir nəsə eləsin. Stop ama proses gözləyir ki, bəlkə nəsə clean up eləyəsidir, nəsə dayandırasıdır, nəsə siləsidir. Stop elə bir vaxt verir dayanmaq üçün, ama kill həmin dəqiqə öldürür. Docker kill yazsaydım gözləməyəcəyim. Nəsə Docker remove yazıb konteynerdə silirik. Sonra image-i təzdən build eləmək lazımdır. Elə eyni tag-dən. Ha, yox, yani səhv elədim mən. Build əvəzinə run elədim. Bu dəfə kişi eləyirəm sizin xətrinizə. Docker remove bundan. Yuxarı gedək görək build komandamız haradaydı. Ha, burada. Təzdən build eləyək. Bu dəfə tez olmalıdır. Allahın izni, Peyğəmbərin qavlı ilə. NPM install keçməməlidir mən bilən. Çünki ora qədər işini dəyişməmiş. Faylları köçürdürərək. Nə qədər fayl varsa orada hamısını. Həmişəlik. Hə. Salam Qasəli. Teşekkür ederim. Belə də demək olar. Kaşın gibi mi anlayışdır? Her yerde olabilir cache. Misal üçün CPU'da da caching var da. Datan RAM'da olur həmişe. Ama CPU o datanın tez lazım olsa her defa RAM'a gelip gelmeye vaxt alır. Ona göre CPU'nun yanında cache'ler olur. L1 cache, L2 cache, L3. Yani register'ler olur. Yani cache ümumi her yerde. Yani uzağa gitmek istemiyorsan öz yanında saxlayırsan datanı ki tez götürəsin. Redis də cache-də misal üçün hardansa datanı gətir qoy cache-ə saxla özündə. Hər dəfə uzağa getmə datanı götürmək üçün. Nəysə bunu build elədim. Bunu təzədən run edək. Sonra girək təzədən localhost 8080 port. Ey 80 port. Ha. Backend-ə qoşula bilmədi çünki backend-i run eləməmişik. Bura gəlsəm yenə buranı açır. Çünki artıq o routing məsələsini həll elədik. Nginx-ə dedik ki,
Hem şey indeksi HTML'i gaytar çünkü routing client side. Recruiter eliyor onu bize elamir. Bu problemle hem de başka hansısa serverlere deploy ile React application arası deploy ile message onda da karşılaşabilirsiniz. Misal için Vercel Netlify var. Netlify. Misal için React application Netlify deploy ile necə? Heroku'da indeliye. Yaxşı. Çünkü Yo, onu sitede eləmirəm. Prosto göstərir. Ha, ben eləmirəm. de Yox, hələ ki Docker məsələlərini şey eləyək sonra. Nasıl da asandır, yəni çətin bir şey yoxdur. O qədər asanlaşdırırlar ki. Altın Netlify da deploy eləsəz React application'ı. Bu bayaqki problem yenə çıxacaq, routing məsələsi. Orada Netlify'da da elə, redirect üçün bir dənə şey var. Yani hazır var deyəcək, hamı eləyib onası. Yer hardası tapasın. Bir dənə fayla verirsən ki, bütün gələn requestləri indeksə HTML'e yönləndir. Çünki routing'i React router Telefon MTM'in Yes, ha. CLI yüklürsen o Heroku exe faili var. Sonra yüklürsen Heroku CLI. Ondan işte Heroku login, Heroku push, Heroku pull ne öyle şey. Ve rahat değil Heroku'yla. Heroku'ya çizir deploylama olur ya git kim işlerdirsen. Bildiğin push edirsen gelir özü deploy edir. Sen işlenemirsen. Ya da ki container registrisi de var. Docker container'ın varsa push edirsen Docker container ora gelir özü kaldırır. İkisi de rahat yani. Sen elin ağdan qar edemiyorsun. İstesi danışıyor. Gösteriyorum. Zaten bir şey değil yani. Çok rahat. Hoşum bu bizim React'ın production şeyi. Yani bu Docker imajı da Jehar istesen deploy ile işleyecek. İşte de boşum. Yani bu try file'dan sonra her şeyi gönderir indeks HTML'e. Hara geçsem. Buraya geçsem indeks HTML'e. O da indeks HTML tarafta React Router halledir her şeyi. Olsun bu böyle. 25-25. Your Genzel pack will be renewed during the night. Böyle. Bu frontend tarafı. İndi keçək nədir bu şeyin adı? Node.js'i dockerize eləyək. Docker file. Node.js'i istəyirəm ki, orada çətin bir şey yoxdur. From node alpine work dir app deyir ki konteynerin içində app papkasının içində saxlayır şeyi. Qalanı buradakından eynidir. Yəni çox da şey eləməyə ehtiyac yoxdur. NPM install elə, sonra bunları kopyala. Axırda da application run eləmək üçün npm start eləməlidir deyilən. Buradaydı package. Application'ı development'da run eləsək budur. Okey, Node-mon hər dəfə restart edir. Avtomatik fail dəyişir. Ama bizə Node-mon development üçün lazımdır. Production üçün bu lazımdır. npm start. İndi burada cmd yazacağıq ki npm start. Bunu da build eləsəm. Bunu da build eləsəm. Aslında necə? Ha. Ha burada. Yok bunlar ayrı ayrı konteyner olacak. 2 tane farklı konteyner oldu. Aha. Burası böyle. Yani bu başka papkadır. Yani bunun konteksti başka olacak. Yani bu bunun içindeki fayları işletecek. Yani bu da başka papkadır. Karışmış. Ama client Yo, ikisinde de var. İkisi de NPM şey. Package.json var. Package. Böyle var. Burada ne inebiliriz başka? İşte gidelim server papkasına. Bu kalsın burada. Buradan kesim server papkasına. Burada da build edelim ki npm neydi? Docker build tag vererek buna Orhan Hüseyinli node app
nöqtə, həmin kontekstdə bildirəsən. Burada her şeyimiz var aslında. Çok da uzun çekmemeli bu. Bir de benim şeyim install uzun çekebilir. Ne tez oldu? Neyse. Şimdi Docker run. Burada bunun hansı portta run oldu? 80-80'de de diyorsun. Bizim application 80-80'de run oldu. İçerideki 80-80'i, içerideki 80-80'i map edirik. Orhan Seyimli Node App bunu run edirik. Şimdi yazılımın olduğunu gösterirler. Sağlıcak. Aha. Birinci yazdığım mənim portumdur, container portu. İkinci yazdığım containerin içindeki. İndi bir dənə baxaq görək. Dashboard'a girim görüm. Backend'e request gelir mi? Backend cevap verir mi? Backend'e request gedib, backend'dan preview. Backend'de 401 qaytarır. Normal bir şeydir. Əsas odur qaytarır. Qaytarırsa deməli sağdır. Blogs'a da request atmışıq deyirsən. Bu da bloga niyə request gedib? Nəsə 401 qaytarırsa deməli sağdır backend. Run oradan 80-80'dir. Login olmağa çalışsaq. Orxan Hüseyin. Gel Google'dan login olmak için. Saniye biz. Burada bundan login olsa bizi qaytaracaq. Ha, burada problem var. Sen niye? Yok, iş değil, problem yok da. Problemi sen hadi. Bu 3000'e gönder. Rahatlı. Orada demiş ki Google Login ondan sonra local host ismine gönder. O da neye göre de? Çünkü burada environment file var idi. Burada buna deyirdik ki client URL local host 3000'dir. Deploy eləyəndə client URL local host 3000 olmalı deyil. Onu məncə belə eləyə bilərik. Bir dənə yoxlayım. Bu konteyneri dayandırıram. Docker PS eləyək. Bu node application var idi. Bu. Bunu dayandıraq. Docker stop Docker RAM'ı. Bu konteyneri silirəm. Bunu təzdən run edək. Təzdən run edək. Amma run edərkən buna bir dənə environment variable qoyaq ki, client URL localhost 80-80'dir. Nəzər? E80. Localhost, first localhost. Hal-hazırda clientimiz 80 portunda run olur. Hal-hazırda 80'de run olur. Hal-hazırda 80'de run olur. Bir tane buna bak. Localhost. Hal-hazırda 80 portunda. Bu şeyle kaldırdım da. Nginx'ten zorla olan. 80 portundadır. Backend'de de demeliyiz ki bəs bizim frontend'imiz localhost'dadır. Yoxlayıram bunu ama bilmiyorum işte. Yoxsa Client URL deyək ki, localhost budur. Baxaq görək nə deyir bu bizə. Görək başa düşmədisə. Başa salaq. Hə işlədi. Nə yaxşıdır. Mən aslında qorxdum ki, onu ignore edib elə yenə bu faildan oxuyacaq. Amma ignore eləmədi, sağ olsun. Bu container run eləndə o cür environment variable'lar verə bilər onlara. Yoxşum işlədi. Burada da keçən dəfə kimi yarımçıq belə qalıb bloqlar zaten görsənmir. Aslında blok gəlir amma görsənmir. Yani baxaq görək. Me. Blogs. Bloqlar gəlir de aslında deyib burada. Gəlir prosto görsənmir. Çünki backend-i dəyişdi sonra frontend-i dəyişmədi. Beləncə. Burada frontend tarafa baksa, frontend tarafa 1,2 megabyte file gelir. Cache, empty cache elisi. Dashboard, headers. Headers'a baksa, header'de ne var? Response header.
Bu frontend Nginx'ten serverleri. Burada header'de de yazılıp ki server Nginx. Content type yine salamdı. Content links bile, content type bile. İndi burada Nginx'den bağlı bir iki tane şey göstermek istiyorum. Hansı ki frontend'de yararlı olur. Hal-hazırda gəlin baxaq ən çox faylımıza burada. Ölçüsü ən çox olan faylı. Burada size'a göre sort edeyim. Ölçüsü ən çox olan əla. Main CSS faylı. Bu yani alt dizaynın CSS'idir. Bu boyda içinde bir var yox CSS var. Alt dizaynın CSS'i var burada. 562 kilobayt. Aslında bu çoxdur. Başka cür ölmək lazım. 500 kilobayt çoxdur browser için. Burada response'un şeylerine baksaq, heç ne yoxdur burada. Content lex yazıb bura 561.866, yani 562 kilobayt deməkdir. Bunun belə bir şey deyə bilərik ki, bir neçə variant var, yani bunu optimallaşdırmaq için. Birincisi, browser da bunu cache edir. Yani birinci dəfə səhifəyə ilk dəfə request atırsansa, empty cache, burada empty cache hard reload bassaz, yani cache'i təmizləyib təzədən request atır. Onda həmişə bütün faylları gedib serverdən təzədən alır. Amma browserların yaxşı cəhəti var ki, faylı bir dəfə aldısa, bax main.a53 nə bilim nə, bu faylı bir dəfə aldısa, faylı adına görə cache'ləyir. Faylın adı eyni qaldıqca öz cache'ində saxlayıb öz cache'indən götürəcək faylı. Yəni gedib serverdən istəməyəcək. Lakin bura baxsaq, main faylı burada yazıb ki, disk cache. Bu yaxşıdır. Ama bunu Nginx'de biraz da optimallaşdıra bilərik ki, həm caching söhbətini deyərik ki, bəzi header'lerle browser'a deyə bilərsən ki, bunları cache'de hamısını bir də ki, faylları kompres eləyə bilərik bütün faylları. Yəni zip'i necə eləyirsiniz? Mesela 5 MB faylı zipləyirsən, alır 1 MB. Eyni şeyi serverlere de demək olur. Onu Nginx'dan eləyək, baxaq görə necə eləyirik. Mən burada bitbucket'i aça bilərəm mi? Bitbucket git solutions for teams. Bura bura return to login to another account add another account Google'dan login alaq bu account'dan. Burada bizim öz repozitorilerine bakın. Burada IBA'ya ait nesi olmalıydı? IBA task. IBAR task idi yoxsa IBA task idi yoxsa IBAR app idi. Bilmiyorum hansı. Burada mənim Nginx config failim olmalıydı. Bu değil deyəsən. Burada aha Nginx config fail. JZip types. Bunu raw formatda necə açım olur? Open raw. Location bu bayağı şeylerimizde bu heç. Bize lazım olan budur. Bu cür server tarafta compression eləmək için gönderdiğimiz failleri, şekilleri, ne bileyim, metoda JSON file gedir, ne gedir. Onların hamısını kompres eləmək için bir neçə variant var. O variantlardan biri JZip'di. Zip onsuz adı tanışdı. J bilmirəm niyə J deyirlər. Yəni təkcə Nginx aid bir şey deyil. JZip başqa serverlərdə de var. Adi Node.js serverindən de nəsə yükləyirsən, işləmirsən deyəsən özündə Node.js-in özündə olmalıdır. JZip nə edir? Gedib gələn kontenti sadəcə zipləyir. Yəni serverdən JavaScript faylını göndərməlidir frontendə. Onu zipləyib göndərir. Və content type-da deyir ki, bunu filan üsulla zipləmişəm. Filan sundan encode eləmişəm. Encoding types-ı göstereceğim orada. Onu deyir. Browser'da bilir ki, bu file ziplənibdir. Bunu uncompress edir. Yəni zipdən açır. Sonra frontend'de gösterir. Yani bunun üstünlüğü odur ki, yəni network'dan gedib gələn failin sayısı az olur da. Misal üçün, bizdə indiki versiyada
Bu Mainz CSS file 500 KB ziplenmemiş formatta. Yani bunun bir varyantı JZIP diye. Biz JZIP işte diyeceğiz. Bir de deflate var. Deflate. Bunu da deflate compression. Bu ikisi de meşhurdu. Bence deflate daha meşhur. Değilsin deflate Google'ında. Değil filmini. Google daha çok reklam edir deflate'i. Yani aktarsanız internette resurs çıkacak. Nginx'in de yakin ki onun için modulu var. Deflate ne diyebilir? Yani məqsəd odur ki, gelip gelen kontenti zipliyəsin. Bizim burada ne demek lazımdır? Birinci modulu on eləməliyik ki, işləsin. Sonra hansı type'ları bunları detallı olarak mən de bilmirəm. Nə üçündür bu level versions adı nə üçündür bilirəm. Bu söhbətlər bu deməkdir ki, yəni bu content type'ların hamısını ziplə. Sağ olsun, CSS gəlsə ziplə. Yəni plain text olsa ziplə, nə bilim, XML olsa, nə bilim, JSON olsa, JavaScript olsa, bunların hamısını ziplə o demək. Ganzip de bilmirəm nədir. Bunları detallı bilmirəm. Ona görə bura bu JZIP şeylerin hamısını kopyalayacağım. Niye kopyalayayım? Yani bunların hamısını buradan kopyalayayım. Ataq Nginx config'imizin içine frontend tarafta. Nginx config. Burada listen'dan bunun arasına ataq. Olar. Belə. Belə. Bunu deyəsəm belə seçmək olurum. Belə, sonra bu burada, bu burada, bu burada, bu burada. Belə, boş, bunların hamısını ziplədik. Bir dənə bu frontend-in imicini təzdən build eləməyə çalışaq. Frontend-in imici bu tərəfdə idi. Docker PS, frontend-i dayandıraq, React. Docker, stop. Docker, remove bu. Sonra bunu təzdən build eləyək. Docker build reactor. Bir dənə Nginx'in konfigini dəyişməliyik. Tez olmalıdır hesaba görə. Aa, niye bir tezden build edeyim? Docker failimiz yaxşı değil deyiz. Build edemem Evet. Baştan ola bilər aslında. Konteyneri sildim lan. Ona göre olabilir. Bilmiyorum. Aslında build edemem. Burada bu var herhalde işine değişmemişti. Package.json değişmemişim. Fayların hansısa değişmemişim. Bir tane bu nginx conf failini değişmişim. Ona göre burada cache istifadə eləməliydi ama burada təzdən eləməliydi. Bilmirəm. Neyse işte. Bunu clear eləyək. Təzdən bir dənə bunu run eləyək. 80 portunda. Bilmirəm. Ola bilər ama bilmirəm. Bir dənə baxa görə React application'ımız işləyir mi? Allah'ın köməyi ilə işləyir React application'ımız. Empty cache and hardware oldu deyirəm ki, hamısını serverdən təzdən alsın. Ən çox yüklənən faylımız React Dev Tools'u nəzərə almayın. Çünki bu məndə burada React Dev Tools var. O da nəsə şey yükləyir. Bunu nəzərə almırıq. Bu bizim ait bir şey deyil. Çünki incognito da açsan olmayacaq. Hər hansı bir klientin şeyində de React Dev Tools çox vaxtı olmur. Developer deyilsə. İndi bu main CSS failinə baxın. Bilmiyorum. Olar. Bilmiyorum buradan görünür yoxsa yox. Bayaq bu main CSS failı sort eləyəndə ən çox ölçü ən çox olan faildir. 560 neçə kilobayt idi. Bunu zipləyəndən sonra 71 kilobayt oldu. Əməl başlı azaldırıq. 500-dən 71-ə.
Yəni faylın kontenti yenə də eyni qarı heç nə dəyişmir. Hətta serverlə browser bir-birini başa düşürlər ki, bu bunu enkod eləyir, bu bunu dekod eləməlidir və s. Response headerlərə baxsaq, bir dənə bu Nginx-in bizə göndərdiyi responsa baxsaq, biraz bir şey content encoding JZip. Yəni ki, Nginx zipləyib göndərib. Onu da önce şey başa düşür ki, browser başa düşür ki, ziplənib bunu deməli nə etməlidir? Zipdən çıxarıb sonra serverlə eləməlidir. Serverdə Nginx transfer encoding chunk-dır. Bilmirəm nə deməkdir bu. Belə. Boşun bu JZip bunu bu tərəfdən yaxşıdır ki, frontend tərəfi şey eləyirsən də, yüngülləşdirsən, frontendə çox şey yüklənmir. Belə. Çoxlu JavaScript package-lərin zadın həmişə onun şeylərinə baxırlar. Məsələn, alt dizaynı işləyirəm. Alt dizaynı nə qədər yer tutur? Onu işlətməliyim, yoxsa işlətməməliyim? Onun üçün bir dənə sayt var, Bundlephobia. Bundlephobia. Bura girsəz, burada bütün pakejlərin ölçüsünə zədə baxmaq olur. Məsəl üçün, gəl deyək ki, React DOM. Bu nə qədər yer tutur browserda? React DOM-a baxsaq, React DOM 130 kilobaytdır option, amma JZip-lə serverləsək 42 kilobaytdır. Plus React-ın özü 6 kilobaytdır, nə az? 2 kilobaytda JZip olmuş. React-la React işlədirsənsə browserə əlavə 130 oydu, 2 kilobayt. Yox, JZip-lə neçə idi? 60 neçə idi, nəsə. Nəsə boşum, bir 70 kilobaytın zadın var, JZip işlətsin. Məsəl üçün, ant dizayna baxsaq. Antdır budur. Ant dizaynı maşallahı var. 1,2 megabayttı. Zipləsən 300 kilobayttı. Biz indi yəqin ki, hər şeyini işlətməyik deyə biz lazım. Amma yəni də JavaScript fayllarına baxa bilərik də. Bax, burada bir çəkçi CSS faylı 71 kilobayttı. Burada JavaScript fayllar da var. Bunlar da bir qədər yer tuturlar. Belə. Başqa nə var bizdə? Manifest JSON. JSON da JZip-ləməyin demişdi o sırada. Bizdə config-də application JSON da var idi. Hamısını zipləyir. Gedib gələn JSON-lar da ziplənir ona görə. Bax, misal üçün, mən blogs-a request atdım burada. Amma blogs-u Nginx serv eləmir də bizdə Node application. Yəni, Node-un qabağında Nginx yoxdur. İndi fasilə verək, sonra arada bir şey deyərik. Misal üçün, bir dənə Nginx qoyaq, arxasında Node-la React olsun. Bilməsində, yəni, kim arxadadır, kim qoyaqdır. Əsas elə bir client-facing şey Nginx olsun. Nginx-də çox şey eləmək olur. Nginx-i load balancer kimi də işlətmək olur. Misal üçün, 4 dənə serverin ola bilər. Hamısı eyni Node.js application run eləyir. Amma o yükə görə balans eləmək istəyirsən də hansına geçsin. Qabağa bir dənə Nginx qoya bilərsən. Nginx sözünün alqoritmi var ki, yəni deyirsən ki, bunlar arasında load balancer, 4 dənə server arasında. Hər dəfə random olaraq birinə göndərəcək request-i. Sadəcə yəni düzgün bölmək şərti ilə də. Bunu pause edirəm. Nginx example. Demək, load balancing söhbətini göstərmək istəyirəm. Nginx-də. Onun üçün belə bir şey prosto Express application-da bu portda run olur. Bu portda Gocəlinin nömrəsinin axırıdır. 6941. Bu application-a request göndərəndə prosto deyir ki, hello from filan app. App-in adında prosto götürəcək environment variable-lardan. Prosto bir dənə instansını run eləyək, misal üçün. Deyək ki, Docker build şeyin adı tag Orxan Hüseynli example node. Burada build eləyirik, hələ build eləyək.
Belə, bu şimdi bu build oldu. Burada yazaq ki, bəs Docker run. Tag'e ihtiyacı yoxdur. Deməli, bir dənə D yazmalıyıq. Bir də port. Portu belirleyelim. 1111 portunda run eləyəcəm birini. Bizim portumuz nədir? 6941 oldu. Konteyner içindəki port 6941. Bunu burada run edirəm. Bir de application burada environment variable işlədir. App name. Onu da ad verək. Prosto bilək de hansı application. Misal 4 tane application olacak. Bilək hansı. Ona göre bura bir tane de environment variable atıram. App name'e yazıram ki first app. Kişiyle de yazabilirik. Neyse. Bunu run eləsək. Localhost 1111'de bize bir tane node application qalxmalıdır. Burası da localhost 1111. Connection refused. Neden olar yeriz? Docker PS partiv diyorsun. Orhan Seyinli example node. Neden olar görürsün? Ha işte. Ve ahırda nokta kalmıştı. Çünkü build'dan kopyaladım komandanı ona göre. Nokta. Build eləyəndə nöqtə lazımdır, run eləyəndə yox. O nöqtə nəyə görəsə başqa cür başa düşürmüş yəqin ki, nəysə. Olsun, bu bizim first app-imizdir. Bundan birini də qaldırıram. Bu olsun, bunun adı olsun second app. Second app. Bunda olsun 2-2-2-2, bu portlaran olur. Bak, sizin üçün birini də qaldıram, bu olur third app. Bu horizontal scaling de app'lerin sayını artır. Normalde server olmalıdır bu ama mende konteynerlerin sayı artır. Demeli 1-1-1-1 de bu. 2-2-2-2 de bu. 3-3-3-3 de bu. Bir tane de 4'ünü de kaldıraq. Fisi. F-U-R-T-H. Bu da 4-4-4-4 de oldu. Bu bizim backend serverlerimizdir. Hesab edin ki, hərəsi ayrı-ayrı fiziki olarak ayrı-ayrı serverdədir. Burada arada load balance eləmək istəsək. İstəyirik ki, client request göndərəndə. Ümumiyyətlə, backendimizin harada olduğunu client bilməsin. Client elə bizim ki, həmişə bir dənə backendlə danışır. Ama biz request göndərəndə onu özümüz route eləyək də. Buna getməlidir, buna getməlidir, buna getməlidir. Yoxsa yox. Onu Nginx-dən eləyə bilərik. Burada da bir dənə Nginx container yarattım. Burası da götürür bu konfigi götürür ora. Nginx'in içinde ne yaza bilərik? Bayağı kimi yine server söhbətini yazarıq. Deyək ki, bu listen eləsin 80 portuna. Location slash'a gələndə neynəsin? Bunu indi eləyəcəyik. Burada belə bir şey eləyə bilərik. Burada proxy pass. Deyərik ki, keçsin HTTP localhost. Misal üçün 1111 bura geçsin request. Bu konteyner run eləsəm 80 portuna request atsam məni göndərəcək bu 1111 portuna. Prosto nümunəsini run edib. Proxy pass. Proxy nə deməkdir? Proxy sözü backend-də çox işlənən bir sözdür. Misal üçün birbaşa backend-də request atmırsan, əvvəlində başqa yerə request atsan o yönləndirir request-i backend-də. O arada olan şeyə proxy deyirlər. Misal üçün backend-i gizlətmək istəyirsən. Yəni də bilinməsin oradadır. Məsələn, mən Asanda işləyəndə bizdə backendlər var idi. Backendlərin heç birisinin interneti yox idi misal üçün. Yəni internet aksesi yoxdu backendin. Backendi bir dəfə build edirsən hardasa, yükləyirsən serverə, həmin serverin ümumiyyətlə interneti olmur. Çünki internet olmaq bir tərəfdən şey boşluqdur da. Backend koduna ola bilər işlətdiyin hansısa package-in içində mi boşluq var. Yəni necəsə ora akses eləmək olur da koda bəlkə necəsə akses eləmək olur. İnternet olmasa onu heç cür eləyə bilməzsin. Necə? Başlayla. Telefonlarda. Telefonlarda bilmiyorum. Proxy belə ümumi çox yerdə işlənən bir şeydir ama telefonla bağlı bilmirəm nasıl ola bilər mi? Misal üçün şey işlədir siz. Nə doz adına adı? Nə deyirlər? VPN. VPN özü de proxy'dir. Alçın sen VPN'a request göndərirsən.
VPN ile nasıl enkript edilir, gönderir. Yani sen o internet servis provider'ın bilmir ki paketin içinde ne vardı. Ona göre blokla da bilmir onu. Yani VPN özde proxy. Yani proxy nedir? Çerez nesel gönderirsen request'i. Misal üçün, mən Hüseyin'e nesil demək istesem, deyirəm ki, Aysel Hüseyin'e denen filan şey edersin, o da sən proxy. Bu Nginx'i qaldıraq. Bu biri tabda açaq. Bu, şimdi 4 tane backendimiz var, orada run olur. Burada Nginx'i qaldırsaq, Docker build eləyək bunu birinci. Tag, Orxan, Hüseyinli. Buraya yazıq proxy, adını proxy koyuram. Portu da 80'e, yo burada yazmalı da ölük bunu. Ha yo, build eləyirik hani. Qarışdır ama build şey. Bunu build elədi işlədi, çox sürətlidir maşallah. Çünki Nginx imeci lokalımızda var idi. Bir tane fayl buradan oraya köçürmək lazım idi. Belə. İndi bunu run eləyək. Docker run. Deməli P80 80 portunda run orada. Bu listener 80 port. Yani bunu run eləyirik. Detached olsun. Orxan Hüseynli proxy. Okay, bu lokalda Docker ps yazsaq 4-5 tane konteynerimiz var. Biri Nginx'dir, 4'ü de Node.js'dir. Yani localhost 80-80'e geçsək. Localhost 80'e geçsək. Bad gateway. Error çıxdı. Bilmirəm niyə çıxdı bu. Proxy pass HTTP localhost 1111. Neden var bu? Bir dakika. Ola bilər konteynerin içinde harası yönlendirmeye çalışır. Ondan ola bilər mi? Dega nginx proxy pass inside container. Böyle bir şey yazsam. Bir dakika böyle bir şey yandı. Ben bunu dayandırım. Docker, PS, bu proxy buydu da. Buydu deyəsən. Ha, budur. Ha, proxy. Bunu bir tane Docker stop eləyək. Hatta remove eləyə bilərik. Onu təzdən run eləyək. Ama bunun network'ına diyecek ki, Docker'ı run eləyəndə normalde Docker ne olsun, bir neyse konteyneri hansısa bir private network'da run eləmək olur. Zaten necə biz private network'dayız? IATC'nin Wi-Fi'na qoşulundu. Docker container'ın 4-5 tanesini run eləyib, bir tane private network'ın içində qurmaq olur ki, ancaq öz aralarında danışsınlar da, kənardan iş nəyi görməsinlər. Bu localhost problemi yəqin ki, ona görədir. Mən buna deyə bilərəm ki, məncə, işlədəndə, yəni mənim komputerim localhost'unu işlədə bilərdi bu container. Ona görə bir dəqiqə Docker run container network host. Belə bir şey, belə bir option olmalıdır burada. Network host belə yazsaq bir dənə buna. Imagine adından qabaq yazırıq ona network host. Network host. Belə run eləsək. Published ports are discarded when using host network mode. Okay, bilmirəm nə deməkdir ama yaxşı şey var yəqin ki. Yo, build image kalır orada olduğu için. Prosto run eliyende başka bir parametreler verebilirsem bunu. Docker PS eliyek bunu. PS'de diyorsam proxy dayanıyor yoksa yani Orhan Hüseyinli. Ben bunun loglarına bakmak istiyorum. Docker logs. Bu işleyir burada diyorsam. Demeyin işleyir. Prostaki oran nasıl? Deməli, bura baxaq nə deyir bunlar. Network host Nginx run elə. Access Nginx by browsing to 80 portu. Network host yazdıq da. Buradan təzdən dayandıraq onu. Docker stop.
Docker run DH network host D'den sonra yazmak lazım değil mi sonra? Aslında fergi olmamalıydı bence. Konsiyonlu proxy Docker PS ports yazılmayıp niye? Hı. Ben Wi-Fi'm hansı da Wi-Fi'nin koşulmuş anlamam. Bu olmalı. Verify which process bounds to 80 using net start. Bunu bilmirəm. Niye eləmək lazımdır ama neyse. Yoxlayaq. NetStat yoxumdur. Bu network interface and Yeah. Confused. Ne bileyim ne. Bu iş değil axı. Buran olur. Docker logs. Bura request atsam bura nəsə gəlmir də. Yox gəlmir. Connection refused. 80-də heç nə run olmur. Bu necə eləmək olar? Docker run nginx nginx on localhost. Pass. Bunu işte de bilerek görəsən. Host Docker internal de bunu yazaq. Problem ya localhost ile bağlı değil. Çünkü konteynerin içinde localhost başka şey demekti. Benim localhostum başka şey. Yani... Ha, bu prosto ad vermek. Buna bence ihtiyacı yok. Burası ad. Yani böyle yoxlayaq bir daha bunu. Docker PS tam Docker stop Docker run'ı sonra onu run eləyək yine 80 portunda. Ha. Bildim recording'ı dayandırdım. Neyse. Bunu hide eliye geçsin. Almost. 500. Okey açılır ama bad gateway verir. Yönlendirdiği yere göre. Ben daha göre hara yönlendirmeye çalışıyorum. Docker logs. Bundan burada control demeli ne? Rəqəm kopyaladım. Ardan. Ha, yok fark yoktu. O unique, emin o ID'sidir ya. O ID unique olduğuna göre yarısını kopyalasındılar. Yani fark yok. Buraya yazıq tail on follow. Biraz ara verir buradan. Request göndersin. Request geldi. Connect failed. Connection refused. Bir bir bire koşulmaya çalışır. Obisler çitir değil ya. Lokal DG 127.001 misal için bir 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 bir.
Bunlar işləyir. Hətta local host yazsaq da işləyir. 120 host eyni şeydir. Local host. Hədə eyni şeydir işləyir. Bunu eləyir. Bizə gələn request-i göndərir bura. Deməli request get upstream failed. Connect failed, refused while connecting. Proxy to server somebody. Genus container proxy pass to localhost. Ay, ne kadar şey yazımı. Run eliyir. Network beraber host. Heç ne. TCP listen bu. Fork reuse adres. Application listen local host are accessible only locally on same machine. Or strictly speaking from same network namespace by default network containers have their own network namespace which comes with another separate instance of localhost. Bizim her konteynerin ayrı localhost olur. Which default Docker bir de burada ne yazmışım? Post internal yazmış. Yaxşı, belə eləyək. Get. Gəlmə bir də. Yaxşı, get. Peki, Nginx'i Docker'ın için. Sağ ol. Peki, bu Docker konteyneri dayandırım. Dinen ha. Dayandırım. Docker PS. Docker application'larımız kalsın, run olsun. Docker stop bu. Docker run'ı bu. Əvəzində özümü biraz fəda edib Ubuntu'nun içində yüklüyüm Nginx'i. Okay. Nginx'in necə stop start edirlər? System control status Nginx. Sudo yazmak lazım. Sudo. Sudo mcinahı status. Böyle yazsam işleyir. Invalid option status. Okay. Burada yazsam ps reload. Yap, sudo system control status mcinahı. Yok değil bu yoktu. Neyse bunun şeyini tabak. Görev haradadır bunun config file'lar. Bunun config file'ları buradaydı deyirsən. Çünkü bu konteynerin içi deyil, bu mənim özgüm terimdir. Nginx, nginx, da keçək conf deyə, ya da bizə nginx conf lazım. Cat eləyim nginx conf'u. Bunun içində bu boyda şeylər var. Bunlar silirəm, onsuz da nginx sonra siləcəm. RM, RF, Nginx konfigürasyonu silirəm. Permission denied. Çünki sudo. Bu da deməli sudo touch eləyək.
Nuci nıhı conf. Config'i sildim. Aha. Bir tane localhost'a gidip girelim. Welcome to Nginx. Netaş diyor. Çünkü reload config'i silmişim ama reload edilmemişim. Burada sudo nginx desem belirlidir. Reload yazsam config yoktu. Görüyorsun. Reload restart edilmeye çalışacağım nginx'i. Config file'ını tapmıyor. Biz de buna config file yaratmak istedik. Nginx conf. Sonra developerler kimi burada açırıq hemen o Nginx config'i başlayırıq onun için doldurmağı. Yani burada HTTP yazmak lazımdır. Burada server yazırıq. Boşuna bu arada yazdığım şeylerin hamısını burada yazırıq. Deyirəm səssiz narahat eləmir. Listen səsin. Səsin portuna qulaq asırıq. Location slash bu porta gələndə hələ ki bir dənə şey yoxlayaq. O proxy-dən qabaq. Buraya yazıram return 200 okta. Belə yazsaq. Sonra bu faylı save eləsək. Read only options set. Aa, mən bilsem niyə? Ayda, nəbs oldum. Bu nətər kopyalaya bilərəm. Kopyaladım deyirsən. Permission'ım yoktu. Sudo kimi, root kimi asmamışam diye file. Permission'ım yoktu. Deysen elədim de deyin. Dangerous. We exit without saving nedir? Exit without. We'den çıkmak hem şeyde. Gönüda. Gönüda. LS. Burada Nginx conf var. Naci. Nıhı. Conf. İçinde iş ne yok? Yani faili yaratmış ama edit edilmiş. Bunu edit eleyende sudo kimi, root kimi edit eleme lazımdır. Bunları kopyalayaq bura. Şimdi başlayalım. İndi Nginx restart eləyək. Reload. Invalid return code. Ha, fayl saxladım çıxdım. Yəni v-niş dənəndə fayl saxlayıb çıxmaq istəsə shift z basanda çıxır o, həm server çıxır. Uzaq başı zəndə 2 dəfə basır shift z. Yəni, bunu saxlamamış, həmişə saxlayıb çıxıram deyə o yadında qalıb saxlamamış çıxmamış. Sudo v-nginx. Burada şeyde config file'de error var. Yazdım aha. Nginx return dummy response. Burada Nginx'in şey olmalı. Nginx handbook. Yani burada write for first config file return 200 virgül koymağa ihtiyacı yoktu. Virgül koymağa ihtiyacı yoktu. Terminala təzdən qayıdaq. Virgül koymağa ihtiyacı yoktu. Evet. Read-only file. Şeyler. Nano ne diyor? Nano bahası. Nano bahası. So, şimdi Nginx'i reload eliyor. Aradaydı. Ha, reload. Event section in the configuration. Event section bilmiyorum ne.
Nece? Anlamı Ubuntu'nun işlerini desen üstünde gelir. Ah, çürüye çürüye yapamadım bu lokal host. Ya, o kadar dedi. Bugün işte yine işlemen yok oluyordu. Şimdi o bayağı şu proxy pass söhbətini eləyək. Nginx'i burası da proxy kimi işlədi. Bir yine gidiyor nano ile değişik bunu. Burada return əvəzinə yazaq ki proxy pass proxy pass HTTP localhost 1111 result. Bu aslında load balancing değil bu ama prosta yoxlayırıq proxy kimi işte. Nginx'i yine reload edeyim. Sonra baxaq bura. Boşum. Bilmiyorum onu niye cache'de saxlamışdı. Yəqin biraz örneği bir şey. Boşum bu bizi yönlendirir şey. Application'a. İndi ama biz eləmək istəyirik ki bizi her defa farklısına yönlendirsin. Ona göre burada biz ne yiyeceğiz? Burada upstream diye bir şey yaratacağız. Upstream. Bu upstream de bunlar kimi keyword'dü de Nginx'de. Upstream'e ad da verirsen misal için deyə bilərik ne bileyim. All backends. Bütün backendlerimiz buradan. Burada bütün serverlerin adlarını bir-bir yaza bilərik. Misal üçün localhost, ya IP şey ne zaten 127.0.0.1.1.1 sonra 127.0.0.1.2.2.2 sonra 127.0.0.1.3.3.3 127.0.0.1.4.4.4 bunlar var. Burada da proxy pass'ına yazacağız. Buraya yazacağız ki all backends. So. Bu özü başa düşecek ki hansına yönlendirmek lazımdır. Bu Nginx'i yine reload edeyim. Unknown directive. Upstream'in bir dakika. Upstream. Ha, okey. Onlara ad verme. Başlığına server yazmak lazım bunların. Okey. Server. Bunlar başlamak lazım ki bu serverdir. Upstream böyle yazırsam burada proxy pass həmin şey. Okey, bunu yes eləyək. Təzdən reload eləyək. İşlədi. Bu dəfə girsək bura. First app'dir. Second app. Third app. Fourth app. İndi təzdən qalacaq first app'a. Yani burada bu gördüyünüz o yani load balancing'dir. 4 tane ser, 4 tane olsa, 5 tane de olsa hamısının arasında bölüştürür load'u. Bu aslında en primitif şeydi yani bir eləyir. Bunun adına round robin deyirlər. Round robin scheduling. Round robin. Test engine saytı bu round robin başka yerlerde de var. Yani ümit scheduling gayetti de yani şey böyle schedule nədir bizim? O Google Translate'de. Ne zaman başka manası var. Hiss edirəm o mənanı ama deyə bilmirəm. Dilime getirmiyorum. Roşun bu en belə basic scheduling şeydi. Yani birinci yeri, ikinci yeri, üçüncü yeri, dördüncü yeri, sonra təzən qayıdır birinci yeri. Bunlar round robin deyirlər. Adı çok cool səslənir, ama çok sadə bir şey. Misal üçün biri de var, onu göstərə bilərəm. O da sadədir. Ama Nginx'in load balancing'ində bir de var misal üçün IP hash. Default round robin'de hiç yazmasız round robin eləyir. Altın buraya yazabiliriz IP hash. IP hash. Bunu saxlayaq. Təzdən reload eləyək Nginx'i. Nginx'i görəndə test edirlər sonra. IP hash'da birinci de ilişib qalırıq. Yani oradan IP hash'dan eləyir. 4 tane server var. Misal üçün mənim IP'mi götürür. Client'in IP'sini götürür. Hash deyir. IP'nin hash deyir. Nasıl bir şey alırsan. Ne hash algoritmleri hakkında yəqin ki oradan buradan danışmışıq xəriyədə. Hash deyirsən rəqəm alırsan misal üçün. Deyirsən ki 4 tane server birinci rəqəm. IP'nin hash deyir alır ki 1. Misal üçün. Onu həmişə ona əsayn edir. Yəni bu IP həmişə birinci serverə gedəcək. Başqa IP'den girsəz o həmişə
hansı server assign olmuşsa onunla gidecek. Yani birinci dəfə girdin IP'ni hashlədi, deyir ki bu serverin, bu klientin bu IP'nin request'i bu servere gidecek. Ama eləcə də yadda saxlayır, həmişə elə olur. O cache-i bilmirəm nə vaxtsa təmizləyir mi, təzədən hesablayır mı? Yəqin ki onun timeout-u zad var ki, bir müddət sonra təzədən hesablayır. Ama bu IP hash belədir. Hoşum belə. Başqa metodlar da var. Prosta belə dərindən gərək dokumentasiyanı oxumaq lazım. Bu Free Code Camp'da qəşəng yazıblar. Nginx Handbook. Prosta çox uzundur. Belə axotunuz varsa girib başdan ayağa oxuya bilərsiniz. Belə. Load balancing məsələsi belə. İndi bunları dayandırıram. Bu prosta load balancing göstərmək istəyirdim. Nətər stop edirlər indi. Ona baxaq. Necə stop edirlər bunu? Deyəsən belədir. Dəqiqə, stop. Deyəsən belədir. Aha. Bu sistem kontrola yazmayıb da o nəsə. Ha, stop oldu. Stop yazısını şey deyir. Prosta Nginx yazında başlayır. Reload yazırsan. Bu S bilmiyorum nədir. Bu prosta oradan buradan baxmışam S yazılarıydı. Detallı, yəni dərindən bilmirəm S Nginx'i. Ona görə. Ama maraqlı şeydir. Belə. Belə. İndi qayıdaq bu bizim bu yekə application-a. Burada da bir iki dənə Docker Compose-nu əlavə eləyir ora. Həm back-end-i, həm front-end-i. Bəlkə MongoDB-i bir də qaldıraq lokalda. Bilmirəm. Baxarıq. Stop jobs. Exit. Belə. Docker PS. Bunların hamısını dayandıraq. Docker. Stop. Docker stop. Docker stop. Docker stop. Başım belə. Bunların silməyə axı yoxdur. Gedək geri. Bu nədir? Don't show again. Termination behavior nəsə. Keçək burada blogs appimizə. Visual Studio kodu bağlayaq təzdən çıxaq. Ha, bunu açaq. Bu bizim frontend'in Nginx idi. Bu bizim Docker'imiz böyle böyle. Bunları commit edeyim. Git add. Git commit. Add. Dockerize. Back. Server and client. Git push. Origin master. Niyə həmişə şey parol istəyir məndən bu? Belə. Gəlin belə eləyək. Bu ikisini bir yerdə run eləmək üçün. İkisini bir yerdə run eləmək üçün. Burada bir dənə Docker Compose yamulu yaradıram. Yamulun içində version 3 idi deyəsən. Yadımdan çıxır. Version yazaq. Sonra burada services olurdu. Services. Burada bir neçə dənə image run eləmək istəyirik. Bunların birincisi yazaq front end. Front end. Bu front endimizdir. Bu back endimizdir. Bura bir dənə də nə bilim proxy ad qoyarıq. Bilmirəm. Hələ sonra qoyarıq. Bir dənə də MongoDB qaldıra bilərik. Adını database-də qoyarıq. Məsələn, front end ilə back end eləyək sonra. Deməli, front end. Front endimizdə nə var? Front end-i build eləməlidir adam. Build eləməlidir. Build eləmək üçün bunun konteksti hansı papkadır? Bu client papkası. Yəni client papkasının içinə getməlidir. O Docker bura yazmaqda olur file Docker file. Məsələn, faylın adını dəyişsən, başqa ad qoysan, burada deyərdim ki Docker file həmin faildir. Amma burada fayl adını qoymasan, bu bilir ki Docker image-i build eləmək lazımdırsa, Docker faylı axtarmaq lazımdır. Yəni bu default-a. Sonra bunu frontend yani client'ı açmalıyıq. Ona göre bura ports yazırıq. Ports'da da ne inirik? Bunun 80 portunu. Çünkü bu Nginx işlədir de bu. 80'de run olur. 80'i şeyin 80'ine map eləyəcəyik. Sonra bura environment əlavə edə bilərik. Environment. Deməli, environment-də nələr var bunun? React App Backend URL. Backend-i bu göndəri localhost 8080-ə.
Ama bize lazımdı ki bu sağ. Yani bize lazım ki bu backend'e request'i göndersin. Neyse de bu konteynerin içinde bunun adı başka bir yer olacak. Yani localhost değil de bunun adı backend'de olacak. Neyse, environment variable'ını ötürmek istedik. React application build eliyende bu create react app'ini yaratmışız da bunun. Lazım bu env failini işlədir. Env development failini işlədir. Zaten bir de var env production failı. Env production. Var env production file var. Bu env production'ı da production için lazım olan environment variable'lar yazacak. Burada bir şey yoklayacağım. Belki bilmemiş diyecekse yok. İnşallah işleyer. Burada da aynı şey yazacağım ama bura değişebilir. Oldu. Bura değişebilir diye ara. Bu bakın diyorum saatte iyi hareket. Ha. Ravi'den caz alalım. Melih, nasıl Ne? farklı bıraksın hikaye biraz bunu. İçesin de sen Sen bahtın getirmedi. Ravi burada. bıraksın. Sen 15 de gel burada tutuyorsun. 15 de gel. Yaşı dalaşma. Hemen zaten bilgim olsun. Kifayet. Yani sen tepsi çıkardın. Çok tepsi zaten veriyor. Yaş dalaşmayayım. Bir Yok. video açıştırayım sonra rasimlerle bak. Sağ Salam rasimlerle. ol. Sağ ol. Ha. Backend diyorum. Buraya yazıram backend diyorum. Burada bunu gözlüyorum ki bak buradan Docker Compose'da ötüreceğim backend URL geçsin buradaki şeyi replace edersin. Onu da sadece ümit edelim. Ümit edelim işleyeceğim. Orada şey Create React App'in dokumentasyonuna baka. Create React App Demeli Create React App'te deyir ki Environment Variables deyirsense Environment Variables deyirsense bu faylları yazabilirsen deyir. Ha, belə götürmək olur. Yani deyir ki expanding environment variables in env. Expand variables already in your machine for use your env file. For example, get environment variable npm package version. Belə. Halçın, əgər misalçın öz əməliyyat sistemində bu adda environment variable varsa, bunu React application-a bu cür ötürə bilirsən də. Amma bu deyir ki env failindir, görsən. Var bunu vereceğim de. Tabii ki container run eleyende buraya yazacağım environment variable'ı. O gelip buradan götürecek. Mesela şimdi burada run eleyelim. Olabilir sabahsı gün başka cürü run eleyende. Yani bu backend URL'ı ne verirse o işleyecektir. Elinden local host yazmayacak. Regular Expression. yani onu frontend içinde yazasın gerek kodun undefined değilse localhost'u götür yani. Bunun içinde yazılmıyor. Yani bunu yoklayalım. Belki bir dakika Docker buradaki nümunelere bakalım. Docker Compose nümunelerine. Demeli Docker Compose'un environment variable ötürəndə yani bu array-dir. Array-i train-ə yazırıq. Backend URL bərabərdir. Backend URL bizdə olacaq bunun URL-ı. Backend nokta səsin 80 dediyiz. Yani o birisinde backend URL'ınızı yazmıştık. Localhost 80 80 dalıncı slash yok. Böyle. Yani burada bu aslında Docker Compose kesin demiş değil. Yani Docker sağlam mı? Docker Compose'da iki tane container yaradıram. Birine bu adı vermişim. Birine de bu adı vermişim. Oldu. Docker Compose bir öz aralarında private network yaradır bunların.
bir-birinə adlarıyla müraciət edə bilirlər. Elə bil, bax, front-end back-end-ə müraciət eləmək üçün onun IP-sini zad işlətməyə ehtiyac yoxdur. Prosta bu back-end sözünü yazıb, yəni bu sözün adı nədirsə, burada onu yazıb müraciət edə bilir. O kompozu keçəndə demişdik, birinci dərsdə Docker-də prosta təkrar bilin mamasıdır. Build, bunun konteksti olacaq server papkası, file Docker faildir. Port açmağa ehtiyac yoxdur burada çölə, çünki ancaq biz klientə görəcəyik. Client də gedib backend-ə request göndərəcək. Bunun portlarını çölə açmağa ehtiyac yoxdur. Buna nəyinə ehtiyac var? Bura environment ötürə bilərik. Environment. Client URL misal üçün. Client URL bayaq oturmuşdu. Client URL olacaq bizdə local host 80. Burası local host. Client URL local host-dur. Divarı dağıttım. Ona gülüştüm. Başka buna ne environment var? Bunun aslında her şeyi burada var. Burada var. Sonra node env'ni yox. Burada bir sen niye? Burada bu client URL ona göre işlədir ki browser da oradan buraya yönlendirmeye göre işlədir. Yani ona göre local host lazım. Ve aslında deploy ile de bizim domainimiz neyse olmalıdır. Node env budur. Başka ne var burada? Connection string. Result connection'ı değişsek connection string'i buna ata bilərik. Bunlar qalsın məncə. Mail traps. Bunlar hamısını değişsek yani burada kimsə məni çağırdı. Bunlar hamısını değişsek burada qeyd edə bilərik. Hər iki bir dənə bunu dəyişmək istəyirəm. Bir dənə bunu dəyişmək istəyirəm. Lokal Mongo qaldırsaq connection string'e bunu yazarıq ki, yəni lokal Mongo'ya qoşulsun, xaricdəkinə qoşulmasın. Bunu bir dənə build eləməyə çalışaq görək. Version string kimi yazmaq lazım desin. Services belə. İndi mən burada Docker compose app eləsəm, ya Allah, buraya işləyirəm. Ya şimdi bir Onu eləmək də olur. Depends yazmaq olur ki, misal üçün nə bilim, bu front-end-dən asılıdır. Belə də eləmək olur ki, bu build eləməmiş, bu qurtarmamış, bu başlamış. Amma burada ehtiyac yoxdur, deyən görə hərəm olur. Frontend build port 80-80. Burada desem problem çıkacak. Daha build olsun kurtarsın. Ha? Ben browser'dan kon request gidecek backend'e. Backend'de de port açmamışlık. Neyse. Ortaya bir tane de şey Nginx koyabiliriz. Hadi bir tane gözle bakar. Boşum bunlar run olur hal-hazırda. Backend 80-80'de zaten run olur. Frontend'de neyse de almış işte. Bu Nginx'in logolarıdır. Bir de backend'in logolarıdır. Burada şey de yazabilirdik. Restart ya da yok. Docker Compose run ola ola Docker Compose failini değişmeye mesela görmürüm. Sonra çünkü sonra stop edersen başı karşı. Docker Compose app yazırsan o gelir həmin papkanın içində Docker Compose YAML faylı axtarır. Docker Compose stop eləyəndə yenə həmin papkanın içində o faylı axtarır. O fayl dəyişibsə, nə bilə başı qarşıda nə dayandırmalı olduğu servisləri dayandırmır. Çünki başlayanda başqa cür, stop eləyəndə başqa cürdür. Belə. Bir dənə localhost 80-ə girək, girək localhost. Desən işləyir görəsən, yəni desən işləmir mə.
Ben yok ya. Blogger request blogu. From this cache. You need to enable JavaScript. Localhost API. Burada problem bir tane adı. Burada localhost 8080 yazılmalıydı. Backend URL işe yaramıyor. Bu belə deyək de bu. MVP. Gidelim lazım değil daha. Tamam. Alır bir şey orada? Ve böyle yap. Bunu silin buradan. Aa, bu neydi? Evet. Evet. Bunun içinde. Tamam. Bunun için deliye bunu. Ve bir tane tezden bunu down edeyim bir tane. Stop eledi. Okey. Sağ ol. Stop eledi. Tezden up eliyek. Up eleyen de tezden build eləsin ama. Bir tane yoxdur. Install eləmədi də cache demişdi bunu. Ne uzun çekti? Bu niye NPM run build edilirdi? NPM run build edilmeye normaldi görəsən. Motion create oldu. Bu şeydi, bu da zaddı. Motion ikisi de işte. Ben bakacağım. Backend'e request göndersem. Kompost. Bu iş demir diyeceğim. Burada aslında lokal sesin sesini zaten yazılmadı. Bu işlemeyen dersen HTTP localhost. İnşallah. Yaxşı işleyeceğim. Yaxşı hala ki belirleyeyim. Bir daha bunu dayandırayım. Error while killing IW native. Docker Compose down. Ha. Heç nə yoxdur olmaz. Yaxşı, bunu localhost sesini 80 elədik. Sənin xətrin üçün burada kimdə. HTTP localhost sesini. Nəyi? Bunu buradan silirəm. Bunda sənin xətrin. Amma yox, qalsın da localhost sesini. Yo, onsuz da orada vardı. O, buradan oxumayacaq. Localhost sesini seçsin. De. Necə? Ha, fərqi yoxdur aslında. Ha, yox. Burada da portu expose eləyək. Şöyle çıxsın portlar. Burada 80-80'de run olurdu. Bir de bir tane 80-83 var idi. Onu istifadə eləmirik. 80-83'de HTTP'si idi de. İstifadə eləmirik ama olsun da. Açıq olsun. Belki kimsə girmək istedim. Ha, bu qalsın. Ne oldu? Neye başladı? NPM run build tertip edilir. Belki de burada build yazmasam elemeyeceğim ama.
Ya Allah, Bismillah. Alaç işte. Backend'e de request gönderiş değil. İşlemeyene iş değil. İntihası teması var. Neyse bu böyle işte. Başka direme istedim ama mecbur bu direlerdi. Çünkü başka şeyler de var. Şimdi böyle diye. Burada bir tane MongoDB devam edelim. Oldu. MongoDB gidip şey işletmez. Neyse. Ne Calut? Ha, bloglar gelir. Frost'u bir sen atar. O defa backend'de değiştiğiyle sonra frontend'de değişme diyor. Onu ona göre göster. Aslında buna bak burada burada bloglar de gelir preview. Of 8 tane blog var. 5 tane sınıf 8 limitle. Burada hamsi var. Frost'u biz şeyi elememiş. Aha, bu MongoDB'nin boşsa bombulun boş database olsun. Her defa kaldıranda boş database olsun. Mongo prosto yoklayak da yani. Maksadımız öğrenmek. On da eleme olur aslında. Eleme olur. Bu prosto bir development setup grubu değil. Adam gelip bir de MongoDB Cloud'da şey yaratmasın. Yani lokalda şeylesin. Biraz aslında çok da develop friendly değil. Çünkü her defa kodu değişende bildirmek lazımdı. Onun da çaresi var. Onu da gösteririm. Hamsın çaresi. Yani buraya yazar ki MongoDB Docker. Mongo'nun official image'ini gidip Docker'dan tapaq. Bu da deyir, hala istesem bir ele neyse bize Docker Compose'un içinde lazım. Yani bunu baştan ayağa kopyalayırıq, yaşasını atırıq bura. Belə. Buna yazaq database. Image Mongo'dur. Restart always bura devam edeyim. Çünkü de. Ha, bağışla. Mende de elə bir xəstəlik var. Ama indi görmədim. Anonymous testis format edirəm. Bu faylı format eləmək olmuş. Yo, olurmuş. Neyse. Belə. Image Mongo'da gelir database. Burada imajlarımız lokalda diye yazırız ki geçsin özü build eləsin. Ama Mongo'nun imajı internetdə de gelir oradan işləyir. Dayananda şey restart eləyəcək. Ha, bizə nə lazımdır burada? MongoDB'nin yani username password'u konfigür eləməzsinizsə belə yazırsan. Burada yazıq admin misal üçün. Root. Misal üçün ne? İndi bura back İndi biz bu MongoDB'ye qoşulanda buna connection string verirdik, yadındadır. Belə bir connection string verirdik. Onu bura əlavə eləməliyik. Demin hə. Və bir dənə format dokument eləyək yenə hə. Də bu connection string. Qoşun, bu qoşulacaq root. Bizim MongoDB artıq internetdə deyil. Mesela değişti aşağıda kim değişmez Bunu ha mesela bu zara yukarıda mesela özünün böyle olgunlaştırırlar. ya, yaxşı. Onu Daha sen hatırlayın. yenisini Ha, yo, yenisini edirik. Burada bir tane host'u değişir. Burada username yazırıq. Buradaki sınıfı atlas mongodb cloud.net nasıl bir şeydi. Ama burada bunun adını yazabiliriz. Bu database yazabiliriz bura. Database'in adı bu olacak. Blog app, eyni kalsın. Bunlar da parametreydi. Çok da bir önemli şey yaradım ama. Böyle. Database sözün yazmasa, yok yani database yazsansa host olmalıydı. Username, parol, port. Onlar hamısı olmalıydı. Boşun bir daha bunu stop eləyək. Hayda yine şey olacak. Bunu tezden buran ola ola hemen değiştim. Şey, Docker Compose file'ını değiştim. Böyle bir şey diyeyim demiş. Remove orphans yazırsınız. O gelir neyse. Artık yüzü şey varsa onlar da silir. Yok. Bence. İnşallah. Docker Compose'a. Her şey kaydasında da bir tane bu Mongo'nu pull edilir internetten.
Ve burada depends de yazabiliriz ki burada depends on API client. Depends on yazırsan kim? Nasıl bu? Bunlar build olup kurtarmamış. Bunlar build olup kurtarmamış. Get. Ravi yoktu. Yok. Yaxşı. Zekai sözü Samad kıza söz verir. Öbürsler çok çekmedi diyesin. Logs görürüm. Bu. Bu neyin loglar? Bir var yok log var. İndice bunlar hansı neyin log? Aha partladı nasıl? Ha, diyelim bir sen niye partladı? Gözden. Error verir. Tezden restart edip. Invalid MongoDB. Ha. Burada connection string safety. Invalid shim expected connection string. Connection string'i console log eleyebilir mi? Ha. Bunu belə yazsaq. Görürsən belə yazmaq, dırnaqsız yazmaq lazımdır yoxsa da köhnə nümunələrimizə baxaq. Burada hamısı dırnaqsız yazılır. Dırnaqsız yazaq da bizdə. Ha, ya dırnaqsız yazaq təzdən. Aha, yo yükləməyəcəm. Bir dəfə yüklədisə qalır. Ha, o heç. O bilsən, bu restart always nədir bilsən? Database crash olsa, dayansa, təzdən özü restart. Lazım o, bak burada da restart always yazmışam. Ama o CS'de error çıksa dayansa tezden restart veriyoruz. Ben yoxlayaq. Üçün de tezden kaldırdı. Deyən göre error yine çıxdı. Bak görürsen error çıxdı deyə tezden restart edir. Ona göre böyle loop atışırım ama error çıxdı restart edir. Error çıxdı restart edir. Baxaq. Yani bu, gedim burada. Tıbı connection string'i console log edeyim. Yoxsa ürəyim rahat olmuyor. Ya burada yazaq ki console log process another double connection string. Bilmirəm. Connection string niyə işləmir? Bu akıllardakı soru. Ara yazmadım. Burada nəsə görmürsən bax. Ha, bax, işləyir axı bu buna bax. Oric de MongoDB server. Ha, okay. Bəlkə server yazmaq lazım deyil. Ya burada kim yazar? Benim MongoDB bizim şey nedir? Oric. Oric. Yani 1, 2, 3, 4. Bunun adı database'di. URL'de oldu. İndi işleyeceğim bence. Yəqin ki cloud'da olan da URL farklanırdı. Bu açıq bir fərqi bilmirəm. MongoDB ilə MongoDB plus sırrı fərqi nədir? Detallı bilmirəm. Bir dənə təzdən run eləyək bunu. Clear. Aynı anda deməli demək istəyir. Localhost. Aslında data yoxdur. Nə var burada benim? Açıl. Data yoxdur. Sən nə verirsin? Yaxşı gəl bir dənə clear application cache-li burada clear site. Ha. Mən burada login olmağa çalışsın. Diyelim. Burada login olmağa çalışsın. XHR. Ya buraya yazaq ki bəs. Orxan, Hüseyin, @outlook.com Hasan 1 2 3 4 Nida.
Username was password incorrect. İnşallah. Çünki datamız yoxdur. Məncə ona görə. Sonra girirəm. Nə qəşəng backendimiz. Sonra girirəm GitHub profilimə. Öz şəklimi oradan yükləyirəm. Həmişəki kimi. Atıram desktopa. Və yazıram Orxan Hüseynli. Yox. Asan 1-2-3-4. Şəklə data yoxdur. Şəklə bunu qoyaq. Sign up edək. Deməli, asan 1-2-3-4. Nidası yoxdur. Aha, işlər deyəsin. Ləzəq Orxan Hüseyin at outlook.com asan 1-2-3-4. Hə, işlədir. Hə, deməli, öz database-imizdir. Bundan sign out olsan, sign in with Google eləsən. Burada bu bir Orxanla login olsaq. İşləmədi. Nə oldu görəsən? Nə baş verdi? Ola bilər Google'da. Orada authorized origins səbəb eləmişdi. Localhost 3000. Ona olmaz. Amma əslində ora localhost-u da yazmışdıq. Nokia forgot password eləyək. Bura yazıram Google emailimi. Bu göndərir bizə şey. O şeyin adı nə idi o? Email, mail trap. Ha. Mail trap'a girsək, görərək ki, bizə belə bir email göndərir. E-mailə girib reset eləməyə çalışsaq. Orada nəsə problem var idi, tutmadım onu, amma nəsə. İşləmir. Bu Google-da belə bir şey də var bizdə. Google-da login olanda parol saxlamırıq database-də. Parol fieldi 0 qalır. Amma parolu reset eləyib təzədən parolla da daxil ola bilirsən istəsən. Yəni hər yerdə elə olur da məncə olmur. Yoxlamamışam əsərdə. Google-dan login olan sonra parol reset. Amma da Google-dan login olmuşsansa bizdə parol fieldin boş qalır. Amma sonra onu reset edib doldura bilərsən. Google əvəzinə e-mail bir də parolunu yazıb login ola bilərsən. Çünki biz bir də e-mail parol yoxlayırıq. Ola bilər, biz əslində edə bilərik ki, nəm Google ID-si var, deyir də, OAuth ID-si varsa qoymayaq, password reset eləsindən, elə bir şey demək olar. Boşum, burada belə eləsəm, Docker PS eləsəm, bizim Mongo application budur, babu. Bu Mongo budur. Get Docker exec eləyək, exec it, qoşulaq həmin konteynerin shell-inə, clear eləyək. Burada Mongo yazsam, burada MongoDB-yə qoşduruq. Burada yazaq show databases. Requires authentication. Double login. Deyəsəm MongoDB-də belə login orada. Yadından Oric. Bu authenticate back. Dokumentasiya baxmaq istəyirəm bir də get. Authenticate. MongoDB shell login. Hə, double auth. Və yaxud da özümü öldürəm. Authentication failed. Düz deyil ki, mən parolum. Oric bir üstü.
Biraz şeyin login olanda. MongoDB shell login as user. MongoDB shell login username password. Mongo uadmin turbo authentication database. Aha. Belirli işte. Buradan çıkayım. Aha. Ve yazık. Direct connection, selection timeout, app name, Mongoose. Aha. Yaxşıdır. Users find all. Hani her şey authentication. Neyse login olabilir. Asıl olarak database var diye sen burada. Switch edirem. Use. Hani burada. Use blog app yazdım. Bizim database'e çeşit. Bizim database'in adı blog app'ydi diyorsun. Database'imizin adı yok. Database'imizin olmamız. Default. Use default. Switch to default. W users find. W show collections. Her şey authentication. W house. Oric. 1, 2, 3, 4. Aslında burada portu expose edeyim. Yani bu şeyden shell'dan zaten. Ha. Burada portu atsaydık şöyle. Ha. Port. Hemen daxili port çalası buradan başka tool'larla zaten koşulu bakmalar. Böyle. Hiç ne? Gidin dinleyin.